11000 manatlıq birdəfəlik ödəniş kart hesabındadır. Pulu kartdan çıxarmamışam, elə orada qalıb. Bunu Modernaza açıqlamasında son döyüşlər zamanı şəhid olan hərbiçi Səbuhi Məmmədovun qardaşı Sənan Məmmədov deyib. O 11000 manatın şəhidin qan pulu olduğunu söyləyib və həmin vəsaiti şəxsi ehtiyacı üçün xərcləməyəcəyini bildirib. O pula əlimdə vurmaram və heç vaxt şəxsi ehtiyaclarım üçün xərcləmərəm. Amma həyat yoldaşım istəsə, hansısa ehtiyacı üçün istifadə edə bilər. Məni şəxsən pul maraqlandırmır. Ona təklif olunan bir otaqlı evdən imtina etdiyini xatırladan şəhid qardaşı Əmək və əhalinin sosial müdafiəsi naziri Səhil Babayevlə görüşmək istədiyini söyləyib. Mənə təklif olunan bir otaqlı evdən imtina etdim. O evi mənə yazıqları gəldiyi üçün təklif etmişdilər. Evim yoxdur, kirayədə qalıram. Bundan sonra da kirayədə qalaram. Bəlkə də Nazir Səhil Babayevin olanlardan xəbəri yoxdur. Əgər həqiqətən də xəbəri yoxdursa, onunla görüşmək istərdim. Qeyd edək ki, Yaşında valideynlərini itirən Səbuhi Əhmədov qardaşı Sənan Əhmədovla birlikdə Sos uşaq evində böyüyüb. 12-14 sentyabr 2022-ci ildə Ermənistan tərəfinin təxribatı nəticəsində şəhid olmuş hərbiçi Səbuhi Əhmədov 2-ci Fəxrə Xiyabanda dəfn olunub.